97-ci ildə bölünən pay torpaqlarım əlimdən alınıb bir neçə də insanlar tərəfindən. Bütün yerə də müraciət edirəm, müraciətimə baxmırlar. Kanalımıza müraciət edən Səbirabad rayon Şəhriyar kənd sakini Muxtar Əmənov bildirir ki, 1997-ci ildə ona verilmiş pay torpaq sahəsi onun əlindən alınıb və ona verilmir. O əlavə edir ki, dəfələrlə bununla bağlı aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. Vətəndaş qeyd edir ki, sənəd üzərində örüş sahəsi kimi yazılsa da, həmin ərazilərə pambıq və taxıl əkilir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. 97-ci ildə bölünən pay torpaqlarım əlimdən alınıb bir neçə də insanlar tərəfindən. Bütün yerə də müraciət edirəm, müraciətimə baxmırlar. Səbirabad rayon 3 ildir, mən 3 ildir icra hakimiyyəti gəlib, 30 dəfə etmişəm, bir dəfə məni qəbul eləmirlər. Nə vaxt gedirəm görüşməyə, görürlər ki, icra hakimiyyəti gəlir, görüşmək istəyirəm mən. Məni tutub atırlar otağa, elə bil ki, bu prezidentdən güclü adamdır da, bu belə deyək də. Cənab prezident, mən sizə bildirmək istəyirəm ki, sizin verdiyiniz fərmanların heç biri Səbirabad rayonunda işləmir. Hamısı oturub məmurlar deyir ki, buranın prezidenti də bizi, deputatda bizi, hamısı bizi, bizim fərmanlarımız işləyəcək burada. Həmişə də belə bildirirlər bizə. Nə vaxt getmişəm, məni 3 il gəlib, 3 ildir mən onu qəbuluna düşə bilmirəm. 3 ildə 30 dəfə etmişəm, nə vaxt getmişəm, tutub atırlar qırağa, qapını bağlayırlar ki, elə bil ki, mən teröristəm, nəyəm, nə olacaq burada, nə eləyəcəm ki, mən buna ki, məni qoymurlar görüşməyə, dərdimi deyəm. İkincisi də ki, mən bu bələdiyyə torpağım yoxdur mənim. Az təminat da ailəyəm, heç kim kömək eləmir, mənə bələdiyyə torpağına dəfələrlə 3 ildir rəsmi surətdə müraciət eləmişəm, heç biri baxmır. Şirvan şəhər Ədliyyə regionalının zonasında, orada şöbəsi var Ədliyyə Nazirliyin, orada olmuşam. Rəis çağırıb məni, deyib sənə köməkli eləyəcək. Göndəriblər bura Şəhriyar kənd bələdiyyəsinə, Səbirabad rayonuna göndəriblər mənim müraciətlərimi. Hamısı gəliblər, əlbirdilər hamısı. Alıb pulu yeyiblər, indi də qaytara bilmirlər torpaqları. 3 ildir məni alladırlar, torpaq vermirlər. İndi mən, cənab prezident, sizə demək istəyirəm ki, bizi bu zalim məmurların əlindən qutarım. Bizə köməkli eləyir. Başqa mənim torpaq istəyirəm ki, dolanım. Mən istəmirəm ki, məsə 10 dənə kart veriblər Səbirabad rayonu işləməyənlərə, hamısı küçədə yatanlara, orada öz üçün kefində gəzənlərə kart veriblər. Hərsin cibində 3 dənə, 4 dənə kart pulla satırlar. Mənə halal istəyirəm. Mənə ya iş versin mən işləyim. Kəndimdə o qədər iş var. Balaca-balaca uşaqlar dünən hamısı işləyirlər, mən qalmışam qırağda. 2 dənə az yaşlı övladım var mənə, nəylə dolandırmalıyam? Ya mənə iş versin, ya mənə 2 hektar, 3 hektar torpaq versin, 50 hektar əkiblər. Bir nəfər 50 hektar torpaq əkib. Qanunsuz hamısı. Mal otdan azaq kimi sənətdə işləyiblər, hamısı taxıl əkir, pambıq əkir. Mənə də torpaq versin, 3 hektar mənə versin, mən də həkim ailəmi dolandırım. Kanal 13 olaraq Səbirabad rayon Şəhriyar kənd bələdiyyəsi ilə əlaqə saxladıq və bildirildi ki, vətəndaşın şikayəti əsasında qurumlarla birgə əraziyə baxış keçirilib və bununla bağlı Muxtar Əmənova köməklik göstəriləcək. Əmənov Muxtarın şikayətinə cavab onu bildirə bilərəm ki, ədliyyə işçiləridir, əmlak işçiləridir. Hamımız birlikdə vətəndaşın şikayətini nəzərə alaraq torpaqların hamısını bir-bir incəliyirik. Vaxtı çıxmış bələdiyyə torpaqlarından Əmənov Muxtara hərraz yolunun verilməsində köməkli göstəriləcək.